Salam əziz 4-cüllər və videonu izləyən valideynlər, hər birinizi xoş gördük. Bu gün Çinar yayımlarının 4-cü siniflər üçün noyabr ayına olan aylıq sınaq testinin suallarını sizinlə birlikdə həll edəcəyik. Ümumiyyə 60 sualdır. İlk suallarımız Azərbaycan dilindəndir. Gəlin başlayaq cavablandırmağa. Hansı söz zərfdir? Diqqətlə, yaşıl, güclü, ailə. Təbii ki, diqqətlə zərfdir, bilirik ki Çünki fel ilə işlənir. Diqqətlə baxdı, diqqətlə oxudu. Hansı cümlədə yiyəlik halda olan söz var? Qonaqları yola saldıq, o şəhərin səs-küyləndən uzaqlaşdı, mən qorxulu nağılları sevmirəm, biz onları getməyə qoymadıq, şəhərin burada yiyəlik haldadır. B variantı seçirik. Hansı sifətin yazılışı doğru deyil? Yamyaşıl, lapuzun, daha böyük, açıq boz. Açıq boz, ə, deməli, tündür, ə, açıq boz dəfterə yazılmalı idi. D variantı. Verilmiş cümlədəki frazeoloji birləşməni hansı sözlə əvəz etmək olar? Balaca qardaşı kitablarını cırdığı üçün Aysu cinatına mindi. Cinatına mindi də burada frazeoloji birləşmə. Sevinmək, əsebləşmək, ağlamaq, gülmək. Düzgün cavab əsebləşmək mənasını verir. Verilmiş sözlər sırasında ismin hansı halına aid, halına aid söz yoxdur. Musesinin yəli, şeirə yönlük, ərazi adlıq, əşyanı təsirlilik. Adlıq var, yəli oldu, yönlükdə oldu, yerlik yoxdur. Daha də ilə bitən söz yoxdur. Bizimkidir uca dağlar, dünya qədər zövqümüz var, qoy yollara kölgə salsın, cərgə-cərgə boylu çınar. Şeirdə yönlük hala aid olan neçə söz var. Yollara kölgə salsın sonra harda var? Yoxdur, elə budur. Bir dənə A variantı. Hansı cümlədə altından xəçək çəkilmiş söz zərfdir? O bizimlə xeyli danışdı. Leyla xeyli meyvə alıb evə gətirdisə, amma gözəl xasiyyətli qızdır, yaxşı insanlarla dostluq edir. Burada görürsüz, xeyli hərəkətə bağlıdır, deməli bu zərfdir. Hansı sifətin dərəcəsi doğru göstərilməmişdir? Kəm şirin adi dərəcə deyil, azatma dərəcəsidir. Elə budur tün qırmızı çoxaltmadır düzdür göy ümtül azaltmadır düzdür açıq sarı azaltmadır düzdür hansı variantdakı sözlərin yazılışı doğru deyil tərbiyə tövsiyə düzgündür hədiyyə şəxsiyyətdə isə hər ikisində b e, y 2 dənə olmalı idi bu səhvdir hekayə təxəyyül düzdür ehtiyac qabiliyyət düzdür hansı doğru deyil bir növərə düzdür Müdür yox, müdir olmalı idi. Bura birləşdirmək lazım idi. Budu səhv olan. Ümid düzdür, müx bir düzdür. Keçdik oxuyub anlamaya. Mən heyvanları çox sevirəm. Atam bunu bilirdi. Buna görə də ad günümdə mənə akvarium aldı. Akvariumda rəngli balıqlar var idi. Mən onlarla dostlaşmışdım. Mən Ariflə gəzməyə getdim. Mətna uyğun olmayan cümlə hansıdır? Təbii ki, 4-cü cümlə. Mən Ariflə gəzməyə getdim. Mətna uyğun deyil. Bir biz gün ərzində çoxlu məlumatlar eşidirik, fərqli insanlar görürük. Televizorda müxtəlif mövzulu verilişlərə baxırıq, dinlədiyimiz məlumatlara diqqət etməliyik. Savadlı, insanlarla ünsiyyət qurmalı, faydalı məlumatlar öyrənməliyik. Bu zaman biz məktəb məntiqi sonluqla tamamlayın. Çox savadsız olarıq, olmarıq. Daim inkişaf edərik, bəli. Heç öyrənə bilmərik, xeyr, öyrənərik. Günümüzü səmərəsiz keçirərik, xeyr, səmərəli keçirərik. Gönçə kitablarını çox sevirdi. O kitablarını heç kəsə vermir, kimsə onlara toxunanda əsəbləşirdi. Bir gün o dərsdən evə gələndə balaca bacısının onun kitablarının əzildiyini gördü. O özündən çıxdı və bacısına qışqırdı. Mətindəki fərqləndirilmiş ifadənin mənası nədir? Yəni özündən çıxdı ifadəsi nə olar? Qorxdu, sevindik, hirslandı, bəyəndi, hirslandı olar. C variantı. Şəkildə nədən bəhs olunur? Hər kəsin telefonu var. İnsanlar telefonun əsrinə çevriliblər. Telefon çox faydalı əşyadır. Müasir telefonda yaşamaq, telefonsuz yaşamaq olmur. Bəli, çox təəssüf ki, insanlar telefonun əsrinə çevriliblər. Pambıq çoxillik bitkididir, vətəni Hindistandır bu bitki isti və işıq sevən bitkidir. Dünyə toxuculuq sənayəsi üçün lazım olan lifin təxminən 50 faizi pambıqdan alınır. Hazırda ölkəmizdə pambıqçılıq yüksək səviyyədə inkişaf etdirilməkdədir. Azərbaycan da pambığı ağ qızıl adlandırırlar. Mətninə hansı sual sualın cavabı yoxdur? Pambığın vətəni Hindistandır yazılmışdı. Var. Pambıqdan hansı paltarlar toxunur, bunun cavabı yox idi. Azərbaycanda pambığı necə adlandırırlar? Ağqızıl var cavabı. Pambıq necə bitkidir? Çox illik bit, çox illi bitkidir. Bunun da cavabı var. 16-20-ci suallar mətinlə bağlıdır. Biz uşaqlarla həyətdə oynuyurduq. Bacım o qədər qaçdı ki, ürəyə yandı. Buz kimi sudan içdi və buna görə də xəstələndi. Anam ona itburunu dəmləmək istədi, amma evdə itburunu yox idi. Mən dostum Ennurla meşəyə getdim. O bitkiləri çox yaxşı tanıyırdı. Biz meşədə xeyli gəzi və itburnu yığdıq. Axşam tərəfi evə qayıtdıq. Anam bacım üçün itburnu dəmlədi. Ona isti şorba bişirdi. Bacım yavaş-yavaş sağalmağa başladı və bizə mətnin sonunu necə tamamlamaq olar? Xeyrləndi. Xeyrlənməz. Təşəkkür etdi olar. Bəli. Çünki o onun üçün itburnu gətirmişdir. Dal açdı, kömək etdi, olmaz. Mətnə əsasən uşaqlar meşədə nə yığdılar? İtburnu. Hansıdır şəkli? B variantındadır. Mətnə əsasən, bacı niyə xəstələnir? Çox oynadığı üçün, qorxduğu üçün, soyuq su idi, içdiyi üçün, ağladığı üçün, soyuq su içdiyi üçün. Mətnə əsasən hansı fikir doğrudur? Hadisələr Elnur gildə baş verir, hadisələr gecə yarısı baş verir, Elnur bitkiləri yaxşı tanıyır, Elnurun bacısı xəstələnir. Hansı doğrudur? Soruşur bizdən. Elnur gildə baş vermir. Elnur onun dostudur. Elnur bitkiləri yaxşı tanıyır. Mətnində hansı sualın cavabı yoxdur? Ana qızı üçün nə dəmləmək istədi? İt burnu. Cavabı var. Uşaqlar niyə meşəyə getdilər? İt burnunu yığmaq üçün. Bunda var. Uşaqlar meşədən nə vaxt qayıtdılar? Bunda cavabı var. Axşamüstü yəqin ki. Biz m -m, deməli axşam tərəfi evə qayıtdıq deyir. Cavabı var. Elnurun anası qızını sağaltmaq üçün nə etdi? Yenə Elnur. Elnur deyildi də, onun qardaşının adı nə idi? Baxaq, qardaşının adı heç verilməyibdi. Amma başa düşürük ki, Elnur onun dostudur, qardaşının dostudur. Aha. Keçdik riyaziyata. Tənliyi həll edin, x-ı tapmaq üçün ney edirik? 16-nı 4-ə vurarıq. x = 64-də D variantı. Hesablayın. Əvəcə mötərzənin için hesablayırıq. Yazarıq əvvəldəkiləri. 124 + 341 - Mötərzənin içi üç nə çıxılacaq? 11-5=6, 15-9=6, 7-6=1. Bu mötərzənin içi. İndi əvəcə toplayaq. 4-1=5, 2-4=6, 1-3=4. İndi çıxaq 166-nı. 15-6=9, 15-6 yenə 9, 3-1=2. 299 A variantı. Həm 2-yə, həm də 5-ə bölünən rəqəmləri müxtəlif ən böyük 5 rəqəmli ədəd neçədir? Aha, deməli ən böyükdüsə 9-la başlamalıyıq. Həm 2-yə, həm 5-ə bölünürsə 0-la qutaracaq. Rəqəmləri müxtəlifdirsə 9-dan kiçiyə -ya doğru yazacağıq. 8 yazarıq. 7 yazarıq beş rəqəmlidirsə birini də yazarıq. E, deməli 98760 o da C variantındadır. Sual işarəsinin yerinə uyğun tamı əks etdirən riyazi ifadə hansıdır? Deməli 3 dənə A görürük, üçü A-ya vurarıq. Üstünə də 5-ə gələrik. Yəni B variantı. E, oxuduğum məktəbdə 2524 şagird təhsil alır. Qardaşımın oxuduğu məktəbdə isə bundan 3 dəfə çox şagird təhsil alır. 2 məktəbdə cəmi neçə şagird təhsil alır? Əvvəcə nəyi taparıq? Qardaşımın oxuduğu məktəbi. Bundan dəfə çoxdursa, 4, 3 dəfə çoxdusa 3-ə vururuq. 4*3=12 1 yadda. 3*2=6 1də yadda 7. 3*5=15 1 yadda. 3*2=6 1də yadda 7. Bu oldu qardaşının oxuduğu məktəb İndi isə bizdən iki məktəbə birlikdə soruşur. Üstünə də gələrik öz oxuduğu məktəbi, yəni 2524-ü. 2-nə 46, 7-nə 2 9, 5-nə 5 10, 1 yadda 7-nə 2 9 1 də yadda 10. 10096 B variantındadır. Bağdan 1-ci il 75236 kq meyvə yığıldı. 2-ci il isə bundan 2 dəfə az miqdarda Meyvə yığıldı. Bağdan ikinci il neçə kiloqram meyvə yığıldı? 2 dəfə az deyirsə, bölərik bu ədədi. 7-ni 2-yə bölürük, 3. Sonra 15-i 2-yə bölürük, 7. E, Sonra 1 qaldı. 12-ni 3-ə bölürük, 6. 3-ü 2-yə bölürük, 1. 16-nı da 2-yə bölürük, 8. 37618. Biz də nə elə ikinci il soruşurdu. Ona görə ikinci ili tapdıq və seçirik ki, D variantıdır. Verilən ədədlərin 24648 vahid kiçik olan ədəd hansı modeldə təsvir olunmuşdu? Kiçikdirsə nəyirik çıxırıq? 648. Bunu biraz kiçildək. Aha, 11-dən 8 3. 15-dən 4, yox, 5-dən 4 1. 9-dan 6 3. 5-dən 4 1. 624 41313 A variantı olmaz, sıfır yoxdur burada. B də olmaz, dediyimiz kimi sıfır yoxdur. Bu olacaq. Aha, 1 burada, 1 burada, 3 burada, 3 burada. C variantı uyğun gəlir. Saymasaq da görürük. Hansı bölmə əməlində qalıq 3-ə bərabərdir? Burada 2-yə bərabərdir. Çünki sonu 7-y ilə qutarırsa, bilirik ki, sonu ya 1 sıfırla qutarmalı ya 5-lə. 5-lə olsa, başa düşürük ki, 2 artıq qalacaq. Sonra digərlərini bölüb tapaq. 22-ni 6-ya 3. 18 4 42 7 42. Aha, burada 3 qaldı. C variantını seçirik. Hansı vurma əməlində hasil ən böyükdür? Əm, hamsını vurmalıyıq da, vuraq da bax. 4x4=16, 1 yadda. 4x4=16, 1 də yadda. 17, yenə 1 yadda. 4x1=4, 1, 1 də yadda. 5. 4x3=12, 4x2=8, 1 də yadda. 9. 92576. 2x1=2, 2x7=14, 2x6=12, 1 də yadda. 13, 1 yadda. 2x7=14, 1 də yadda. 5. 2x4=8. Sonra 2 ni 3-ə vururuq 6, 2 ni 4-ə vururuq 8, 2 ni 5-ə vururuq 10, 2 ni 9-a vururuq 18, bir yadda 19, 2 ni 4-ə vururuq 6, bir də yadda 7. 8-i 7-yə vururuq 56, 5 yadda. 8 x 8 64, 5 də yadda 69, 6 yadda. 8 x 2 16, 6 də yadda 22, 2 yadda. 8-i 1-ə 8, 2 də yadda. 10 1 yata 8 1 8 1 yata 9 nəhayət cavablandırdıq hamısını deməli görürük ki ən böyüyü A variantındadır. Boş xanaya hansı rəqəm yazılsa yuvarlaqlaşdırma doğru olar? Deməli, burada 9 varsa, başa düşürük ki burdakı ədəd 1 vahid artıbdır. Artıb 5 olubsa, deməli burada neçə olmalıdı? 4 olmalıdı. B variantı. Keçdik həyat birgisinə. Aşağıdakılardan hansı əsəf və gərginlik yarada bilər? Dərslərdən yaxşı qiymət almaq xeyir yaratmaz, təbii ki. Dostunu zarafat etmək də olmaz. Yaşamaq istədiyin yerə köçmək də olmaz. Telefonla uzun müddət oyun oynamaq gərginlik yarada bilər. Ona görə də siz də uzun müddət oyun oynamayın. Hansı zərərli vərdişdir? Yüksək səslə musiqi dinləmək bəli, elə budur zərərli vərdişdir. İdmanla məşğul olmaq, təzyatıb tez durmaq, təmiz su içmək isə faydalı vərdişlərdir. Mədə bədənimizdə hansı işi görür? E, Qandakı zəhərli maddəri, maddələri zər zərərsizləşdirərək qanı bədənimizə ötürür. Xeyr. Qanı damarlara ötürür və qida maddələrini bədənimizin hər yerinə çatdırır. Xeyr. E, Qıdanı həzm edir və bağırsaqlara ötürür. Bəli. Qanı süzgəç kimi süzərək bədənimizi zərərli maddələrdən təmizləyir, bu da deyir. Hansı fikir doğrudur? İpək qurudunun hazırladığı sapdan qida kimi istifadə olunur? Xeyr, təbii ki. E, Ağac qanadlar bəzi xəstəliklərin müalicəsində istifadə edilir? Xeyr, edilmir. Örümçəklərin heç bir faydası yoxdur? Xeyr, var. İlanın zəhərindən dərman məqsədi ilə istifadə olunur? Bu düzdür. Hansı canlılıq faydalı hesab etmək olmaz? Deməli, baxaq görək burdakı şəkillər nədir. Baş açmaq olmur. Bu sonuncu şəkilə. Bu əqrəb, xərçəng və bu da yəqin zəlidir də. İlbiz olmaz. Hər halda zəli olar. Zəlidən faydalanır insanlar. Amma A variantı milçəkdir. Milçək milçək faydalığı hesab etmək mümkün deyil. Qətiyən. Əşaradakılardan hansı dərman bitkisidir? Xanımotu, difenbahya, quş üzümü, çoban yastığı. Düzgün cavab çoban yastığı. Hansı şəkillərdə mikroorqanizmlərin faydası təsvir olunmuşdu? Faydası deyirsə, deməli bu şəkli götürərik, bunu götürərik, digərlərini götürmərik. 1 və 4-ü götürərik, yəni D variantı. Gərginlikdən uzaq olmaq üçün hansını etmək doğru olmaz? Fiziki aktivliyi artırmaq bu doğru olar. Dostlar və ailə üzvləri ilə vaxt keçirmək bu da yaxşı olar. Agressivlik yaradan oyunlar oynamaq təbii ki olmaz. Tez-tez gülümsəmək lazımdır. Nöqtələrin yerinə hansını yazmaq olmaz? Mikroorqanizmlər insanda xəstəliyi törədir. Nə xəstəliyim? Kef göbələyi. Bəli. Bu, düzgün cavab. Keçdik ingilis dilinə. Fifth 5-ci, first 1-ci, second 2-ci. Bucür olacaq xətlərimiz, yəni C variantı. Choose correct answer, düzgün cavabı seçin. Is she young mom? O sənin anandır. Yes she is. Bəli, yes she is demək. Olar. Yes it is demək olmaz təbii ki. No he isn't demək olmaz. No I am not də deyə bilmərik. Translate tərcümə edin. Mənim ad günüm iyldadır. My birthday is in June. Xeyr, burada iyun yazılıb. My my birthday is June 7th. Mənim ad günüm iyunun 7-sindədir. Bu da deyil. My birthday is in July. Mənim ad günüm iyuldadır. Düzgün cavab budur. Eee fill in the blank boşluğu doldurun. Nə görürük? 35 37 39 41. Yəni 2-2 artır ədədlərimiz 41-dən sonra olacaq 43. İngiliscə isə necə olacaq? Forty three. B variantı. Choose correct variant düzgün cavabı seçin. Təqvimə baxırıq ki, dekabrın 3-ünü göstərir. Today is December 3rd. Düzgün cavab elə budur. Digərləri uyğun deyil. Make a sentence cümlə qurun is today 1st October 20. Deməli, deməli ki, bu gün oktyobrın 20-sidim. Today deyəri is 21-i 21-i idi deməliik daha doğrusu. 5 3 4. Baxaq 46. O da C variantı alındı görürük ki. Kompleksə dialoqu tamamlayın. Who is he? O kimdir? He is my uncle. O mənim əmimdir. How, how old is he? Onun neçə yaşı var? He is 11. Onun 11 yaşı olması halda əminəm. She is deməli, she is yenə deməli, he is 41. Onun 41 yaşı var, deyə bilərik. Read the text and answer the questions 48-50. Mətnə oxuyun və 48-50-ci sualları cavablandırın. Qeyd edim ki, burada ingilis dili müəlliməsi olmadığım üçün e, sözlərin tələffüsündə yanlışlığa yol, yol verə bilərəm. Ya gərək sualları cavablandırmayım, ya da gərək siz mənim bu tələffüsündəki səhfləri görməzdən gələsiniz. Davam eləyək. My name is Tural. Today is March 18th. Today is my birthday. Mənim adım Turaldır. Bu gün martın 18-idir. Bu gün mənim ad günümdür. I am certain. I am very excited because there is a party at home today. E, mənim 13 yaşım var. Mən çox həyecanlıyam, çünki bu gün evdə parti var. There are a lot of children at the party. They are my friends. I have a lot of presents. E, partidə çoxlu uşaqlar var. Onlar mənim dostlarımdır. Mənim çoxlu hədiyyəm var. My favorite present is from my mom. It is a computer. I am very happy. Mənim sevimli hədiyyəm anamlandır. O kompyuterdur. Mən çox xoşbəxtəm. I have a present for my mom too because tomorrow is my mom's birthday. Mənim də anama hədiyyəm var çünki sabah anamın ad günüdür. She is 39. So tomorrow there is a party at home again. Onun 39 yaşı var. Beləliklə sabah evdə yenidən parti var. What date is tomorrow? Sabah hansı gündür? Deməli, bu gün ayın 18-dirsə, sabah da 19 olar. 19 March tomorrow is much 19th. B variantını seçərik. Sonra what is Tural's favorite present? Turalın sevimli hədiyyəsi nədir? Kompüterdir. B variantını seçərik. Which questions has answer? Hansı sualın cavabı var? How many children Azəyə atse party? Party-də nə qədər uşaq var? Cavabı yoxdur. Çoxlu deyir, amma nə qədər olduğunu bilmirik. What date is today? Ayın tarixi, yəni bugünkü tarixin də cavabı var. Dedi ki, nədir? Martın 18-idir. What is true present for him? Yəqin ki, burada yanlışlıq var. For he olmalı idi hər halda. Yəni Turalın ona hədiyyəsi nədir? Turalın kimə hədiyyəsi olar? Anasına olar da, yəqin ki o da qadındır. Her olmalı idi, him yox. What is Tural's mom's name? Turalın anasının adı nədir? Onda cavabı yoxdur. Keçdik məntiqə. Deməli Ulduz burdadır. İkincidə bir addım geri gedib, burada olub. Geri getməyib. Daha doğrusu 3 addım irəli gəlib. Bura gəlib, bura gəlib, sonra bura gəlib. Burda da 3 addım irəli getsə bura gedər, bura gedər, sonra bura gələr. 4-cüdə də 3 addım irəli getsə bura gələr, bura gələr, bura gələr. Burda olar ulduz. Yəni D variantı. Uyğun sözü tapın. Çiyələk, alma, armud, meyvə, gilaz, pomidor, lalə. Üçü də meyvə adıdsa biz də meyvə adından davam etdirməliyik. Yəni gilaz seçərik. Elman sözünün hansı ədədlərə bərabər olduğunu tapmalıyıq. E burdadır. Burda 8 var, onun yerinə 8 yazırıq. L burdadır, 1 var, 1 yazırıq. M burda var. 3. 3dü mənim. A burda var, 2-dir. N də burda var, yenə 7-dir. 81327 C variantındadır. Ardıcıllıq var. Baxaq nəyə əsas. Ədədlərimiz burda artır. Baxaq neçəyə neçə çarpdı. 16 üsə 7 gəlsək 23, 23 üslə 5 gəlsək 23 20 28-in üstünə 10 gəlsək 30 38 38-in üstünə 11 gəlsək 49 49-un üstünə ö, deməli 3 13 gəlsək 62 Görək fərqli ədədlərdir. 7 5 10 11 13. Bu hansı ədədlərdir? Bu niyə görə bu ədədlər gəlinib? Onu tapmalıyıq. Baxın 1 ilə 6-nın cəmi neçə edir? 7 2-nə 3-ün cəmi neçə edir? 5. 2-nə 8-in cəmi 10. 3-ünə 8-in cəmi 11. 4-nə 9-un cəmi 13. 6-nə 2-nin cəmi 8. Deməli biz 62-nə 8 gəlməli, 70 eləyəcək. A variantı. Tərəzi var. 4 dənə dairənin nəyə bərabər olduğunu tapmalıyıq. Baxın, 2 dairə 2 üçbucaqə bərabərdir. Burada 2 üçbucaq var. 2 üçbucağın yerinə deməli biz 2 dairə qoyarıq. Burada 3 dairə olar, burada 1 dairə olar. Bu 1 dairəni çıxarсаq, burdan da 1 dairəni çıxartarıq və başa düşərik ki, 1 kvadrat 2 dairəyə bərabərdir. Burada da 2 kvadratın 2 dairəyə yenə 1 kvadrat qoyarıq, digər 2 dairənin də da yerinə 1 kvadrat qoyarıq. Yəni 4 dairə 2 kvadratə bərabər olar. A variantı. Aygün, Leyla, Əsmər və Səkinə hər biri fərqli rəngdə papaqaldılar. Papaqların rəngləri yaşıl, sarı, qara və narıncıdır. Aygünün papağı qara deyil. Qara papaq nə Leylanın, nə də Əsmərin, də Səkinənin papağı. Hansı rəngdədir? Deməli, ə, Aygünün papağı qara deyil. Aygünün papağı qara olmaz. Qara papaq nə Leylanındır? Qara nə Leylanındır? Yəni Leyla da da qara deyil. Nə əsmərindir? Əsmər də də qara deyil. Qara qaldı kimə? Səkinəyə. Bizdən də elə səkinəni soruşurdu. Deməli, səkinə də qara rənglidir. D variantı. Burda e, baxaq. 4ü 8ə vurarıq 32 eləyər. 5ü 6ya vurarıq 30 eləyər. Deməli, burdakı rəqəmlərin hasil 24'dür. Baxırıq. Cavablara 4 ilə 8, olur. 3 ilə 8, bəli, A variantında 308-ə vursaq 24 eləyir. Sözlərdə arasındakı əlaqəyə əsasən fərqli variantı tapın. Maşın, avtobus, yasəmən, çoban yastığı, soyuducu, tostran, pinqvin, quş. Maşın, avtobus hər ikisi nəqliyyat növüdür. Yasəmən, çoban yastığı hər ikisi çiçəkdir. Soyuducu, tostran hər ikisi elektrik əşyasıdır. Pinqvin, quş, hər ikisi quş deyil. Pinqvin isə burada da quş adı olmalı idi. Ona görə bu səhvdir. Hərfləri qarışıq verilmiş sözlər düzəldin və fərqli olanı tapın. Şal var, köynək, geyim, pencək. Şalvar, köynək, pencək, geyimdir. Geyim fərqlidir. Ona görə bunlardan C variantını seçirik və son sual. Cədvəlimiz var. Baxaq kəsişən ədədlər nəyidir? 60-la 20 kəsişdi. 160 oldu. Deyə bilərik 60-la 20-ni 80 olar. 80 160 nədir? 80-in 2 qatıdır. 80-i də 2-yə vursaq 160 eləyir. Və yax da burada da baxaq. 70 ilə 10. E, 70 ilə 10 toplasaq yenə 80, yenə 80-i 2-yə vuranda 160 eləyir. Deməli kəsişən ədədləri topluyuruq, sonra 2-yə vururuq. A-nı tapmaq üçün deməli 60 ilə 10-u toplayırıq, 70. 70-i 2-yə vurarıq, 140. Bu oldu A. B-ni tapmaq üçün 70 ilə 20-nin kəsişdik yeri dədir. 70 ilə 20-ni topluyuruq, 90. 90-ı da 2-yə vururuq, 180 da 0 da var. Deməli 140 ilə 180-i toplasaq 320 eləyəcək A variantı. Bəli, suallarımız bitdi. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun, yeni videolarda görüşərik.